Qardaşını o biz qulaq as. Sən o biz sən qoyaq haran yandırmaq. Lap böyük qardaşından da. Ondan da ki maşallah bir şey. Gördüm sizi sevgili elədilər. Ayıb. Cəmaat nə bilsin ki qardaşımdır mən. Demək lazım. Yəni anam orada yazdı ki toyunuzu görün. Onu da cəmaat səhv başa düşmüşdü. Anan da bilir nətər yazır. Ki dillərə düşəcək. Anan Rəqsanəni mənə tanıdı. Rəqsanəni mən bilmirəm. Qulaq as. Deməli sənin o qardaşın elə bil ki atamın ilk evliliyindən olan. Sənin atanın. Anamın yoldaşı. Anamın yoldaşının. Mən ata deyirəm də. Hə, bildim də. Onda onun sizdən heç bir qardaş bacılığı yoxdur ki. Yoxdur, amma biz də elə deyil də, biz elə bir doğma. Hə, yəni mən elə bildim ki, sənin öz doğma atanın birinci həyat yoldaşından olan. Elə mən bu barədə sizin verişinizdə danışmışdım ki, mən ağlamışdım, heç o birisinin adını çəkmək istəmirəm. Onun övladları varmı yoxsa? Bilmirəm, xəbərim yox. Bilməmiş olmazsa. Valla bilmirəm, heç maraqlanmıram. Bilirsən, bax illər keçir, insan əgər, hə bu oğlan idi da, bu oğlan. Hə, Elvin. İndiki həyat yoldaşının da maman? Bəli. İndiki həyat yoldaşının, əkizlərin atası. Bəli, bəli. Hansı? Məndən tanış olayım. Hə, o rəqs eləyəndir də sənin qardaşın. Mən burada, önündə qabaqda, fırlanan. Hə, Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin, anam, Allah xoşbəxt eləsin. Uşa ərə verdin məni, yox. Yox, Allah səni xoşbəxt eləsin, onu da xoşbəxt eləsin. Allah bütün qardaşları, bacıları mehriban eləsin. Balacalar necədir, yaxşıdırlar? Şükür, yaxşı deyək, yaxşı olsun. Neynirlər, böyürlər. Qızımız çox yaxşıdır, çox şükür. Allaha çox şükür olsun. Hayasızdır, səhər saat 6-da qoymur, durur yuxudan ki, yatmayın, oynadım mənim. Cəmaat deyir, əkiz deyil, bir dənədir. Yox, əkizdir. Mən ikisini bir yerdə göstərmişsiniz. O birisi hələ xəstəxanlardır. Hə, onu çıxartmamışsınız. Mən daha sonra sizə göstərərim. Ha, onu çıxartmamışsınız oradan. Yox. Niyə? Oğlan biraz zəifdir. Deyilir, əslində çox bax əkizlərdə elə olur. Hə də, biri güclü olanda, biri zəifdir. Həm də oğlan uşaqları biraz zəif də olurlar. Hə, bizdə qız maşallah olsun, yaxşıdır, amma oğlan hələ ki zəifdir. Bax, elə burdan götürürək, qadınlara deyirlər ki, qadınlar zərif məxluqlardır. Oğlan uşağının dünyaya gəlişi, hə, tibbi cəhətdən, hə, onun böyüməsi, inkişafı çox zülümdür, həqiqətən. Qızlar çox dözümlü olurlar. Qızlar çox dözümlü olurlar, qalırlar, yaşayırlar, yəni mübarizə aparırlar.